Ermənistanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan ötən gecə Kəlbəcər istiqamətində baş verən hadisə ilə bağlı açıqlama verib. Onun iddiasına görə erməni hərbiçilər dövlət sərhəddini pozmayıb. Paşinyan iddia edib ki, hərbiçilər Ermənistanın dövlət sərhəddinin təhlükəsizliyinin artırılması məqsədilə minalama işləri apararkən və bu zaman xəbərdar edici nişanlar qoyarkən əsir götürülüblər. Erməni nazir bildirib ki, bəziləri bu olayı daxili siyasi alətə çevirməməli və orduya qarşı istifadə etməməlidir.